Azərbaycan ordusunun mühəndis qoşunlarının maddi-texniki təminatının yaxşılaşdırılması, azad edilmiş ərazilərdə aparılan minalardan təmizləmə işlərinin sürətləndirilməsi və təhlükəsizlik tədbirlərinin gücləndirilməsi məqsədilə Türkiyə Respublikasından alınan müasir tələblərə cavab verən mühəndis texnikası və avadanlıqlarının sınaq mərhələsi həyata keçirilib. Mühəndis qoşunları idarəsinin rəisi Anar Kərimov bildirib ki, qardaş ölkədən ilkin mərhələdə 20 ədəd mexaniki mina təmizləmə texnikası alınıb. Texnika hazır olduqca istehsalçı şirkət tərəfindən təqdim olunur. Hal-hazırda görürsünüz, buradadır. Azərbaycan artıq gətirilmişdir bir hissəsi və dediyim kimi qısa bir müddət ərzində texnika artıq bölgələrdə fəaliyyətinə başlayacaq. Texnikanın tətbiqi nəticəsində biz dediyim kimi ərazilərin minalardan və döyüş sursatlarından, partlamamış sursatlardan təmizlənməsi zamanı biz həm vaxt sərfiyyatında qısalma olacaqdır, eyni zamanda şəxsi heyətin cəlb olunması, şəxsiyyətin təhlükəsizliyi nöqteyi nəzərdən bilirsiniz ki, bu texnika zirehlidir və məsafədən idarə olunur. 500 metrədək məsafədən texnikanın idarə olunması imkanı var, insansızdır. Ona görə hər hansı bir partlayışlar da baş verərkən mina sahəsində insanlara xəsarət, şəxsiyyətə xəsarət yetirməsinin qarşısını alacaq. Ümumilikdə sürətlənməyə, ümumilikdə ərazilərimizin təmizlənərək dövlətə təhvil verilməsində texnikanın böyük bir töhfəsi olacaq. İstehsalçı şirkətin verdiyi parametrlərə görə texnika dünyada mövcud olan digər istehsalçıların üstündə və üzərində olan texniki parametrlərə malikdir. Bu öz təsdiqini tapmışdır. Ona görə də beynəlxalq sertifikatlaşma alınmış bir texnikadır. Mühəndis istehkam bölmələri tərəfindən müasir texnika və avadanlıqlardan istifadə etməklə ərazilərin minalardan və partlamamış döyüş sursatlarından təmizlənməsi işləri praktiki olaraq həyata keçirilib. Texnika zincirlə 1,7 metr torpaqda 0,5 1 kilometr sahada ərazidə minaların təmizlənməsi üçün təyin olunmuşdur. Texnika ümumi kütləsi 13 tondur. Texnikanın heyəti 3 nəfərdir. Texnika işçi orqanı 25-30 santimetr ərazidə olan minaları zərərləşdirib məhv eləməsi üçün təyin olunmuşdur. Texnikanın əlavə üzərində 3 ədəd kamera vardır. Bu kameralar vasitəsilə ərazini müşahidə eləməyə mümkündür. Bundan əlavə fasiləsiz olaraq 8 saat texnika fasiləsiz olaraq işləmə imkanına malikdir. Texnika bundan əlavə 8 saat ərzində doldurulub, boşaldılıb və fasiləsiz olaraq işlətmə imkanına malikdir. Qeyd edək ki, Azərbaycan ordusunun arsenalına qəbul olunan hərbi texnikaların dərindən öyrənilməsi və bacarıqla istifadə edilməsi məqsədilə hərbi qulluqçular üçün beynəlxalq kurslar təşkil edilib. Kursu müvəffəqiyyətlə bitirən hərbi qulluqçulara müvafiq sertifikatlar təqdim edilib.